Azərbaycanda ən böyük yanacaq doldurma şəbəkəsinə malik olan Aspetrol şirkəti strateji inkişaf planına uyğun olaraq yanacaq doldurma məntəqələrinin sayını artırmaqla 95-ə çatdırıb. Aspetrol şirkəti tələbatın artması və təklifləri nəzərə alaraq Abşeron rayonu Saray qəsəbəsində yeni yanacaq doldurma məntəqəsini istismara verdi. Məntəqənin açılışında Aspetrol şirkətinin baş direktoru Ceyhun Məmmədov, şirkətin əməkdaşları və Abşeron rayonu icra hakimiyyətinin nümayəndələri iştirak etdilər. Açılış mərasimi Ermənistan silahlı qüvvələrinin təxribatlarının qarşısını alarkən şəhidlik zirvəsinə ucalan hərbçilərimizin xatirəsinin bir dəqiqəli sükutla yad etməklə başladı. Yeni məntəqənin beynəlxalq əhəmiyyətli yolun üzərində yerləşməsi, həmçinin sürücülərə xidmətlərin daha rahat və çatan olması Aspetrolun siyasətinə uyğundur. Burada AI-92 dizel və premium markalı yanacaq növlərinin satışı həyata keçiriləcək. Eləcə də sürücülər avtoyuma və kafenin xidmətlərindən də istifadə edə biləcəklər. Yeni məntəqədə 29 iş yeri açılıb. Yeni məntəqələrin sayının artırılması Aspetrolun 25 illik yubileyi münasibəti ilə tərtib olunan tədbirlər planına uyğun olaraq həyata keçirilir. Şirkətin ilk yanacaq doldurma məntəqəsi 1997-ci ildə Bakıda açılıb. Hazırda Aspetrolun ölkəmizin əksər iqtisadi zonalarında ümumilikdə 95 yanacaq doldurma, 2 maye qaz doldurma məntəqəsi və digər zəruri infrastrukturu var.